Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əsən dəqiqə. Əməkdar artist xəstəxanaya yerləşdirildi. Əməkdar artist Gülbahar Şükürlü xəstəxanaya yerləşdirilib. Nes 24 az axşam Aza istinadən bildirir ki, qarmon ifaçısının səhhətində yenidən problem yaranıb. O, artıq bir neçə gündür xəstəxanadadır. G. Şükürlünün telefonuna cavab verən və özünü onun yaxını kimi təqdim edən xanım axşam Aza açıqlamasında hazırda vəziyyəti yaxşıdır. Belə getsə, xəstəxanadan evə buraxılacaq. Müalicəsi davam edir ə sözlərini söyləyib. Qeyd edək ki, aparıcı Elgiz Əkbər G. Şükürlünün başında yenidən şiş aşkarlandığını açıqlamışdı. Musiqiçi saytımıza açıqlamasında şişin xoşxəssəli olduğunu, həkimlərin əməliyyata ehtiyac olmadığını deyib. Xatırladaq ki, bir neçə il əvvəl G. Şükürlünün beynində şiş aşkarlanmış və əməliyyat olunmuşdu.